Hazırda Lvov'la birbaşa bağlantı yaradırıq. Xüsusi müxbirimiz Amal Alışarlı bu dəqiqələrdə bizimlə canlı bağlantıdadır. Salam Amal. Cavid sabahın xeyir. Ukrayna-Rusiya müharibəsi artıq 2 həftədir davam edir. Rusiya hərbi birləşmələrinin 3 istiqamətdən iri miqyaslı hücumlarına Ukrayna ordusu ciddi müqavimət göstərir. Kiyev və Xarkov vilayətləri ilk günlərdən bəri döyüş əməliyyatlarının aparıldığı 2 əsas mərkəz hesab olunur. Xarkovdan gələn son xəbərlər var. Gecə əsasən bir neçə dəfə silah səsləri eşidilsə də sakitliklə müşahidə olundu. Hazırda da nisbi sakitlik var. Şəhərin tamamı Ukrayna silahlı qüvvələrinin nəzarəti altındadır. Kiyev vilayətinin İrpin və Donetskin Mariupol şəhərlərində kritik saatlar davam edir. Orada artıq 2 gündür ki humanitar böhran yaşanır, ciddi döyüş əməliyyatları gedir. Tərəflər qarşılıqlı itkilər verirlər, ancaq təbii ki, müharibənin bir digər əsas məqamı təxliyədir. Ukraynanın şərq şəhərlərindən qərb istiqamətində köç davam edir. İntensiv şəkildə gün ərzində bir neçə dəfə, bir neçə şəhərdən təxliyələr olur. Ancaq məhz Mariupol və İrpendə mülki əhalinin şəhərlərdən çıxarılması olduqca çətindir, risklidir. Ona görə də Ukrayna dövləti məhz bu nöqtələrdə təxliyəni hələ ki həyata keçirə bilmir. Çünki hər iki şəhərin çıxışlarını təmin edən yol və şoselərdə döyüş əməliyyatları aparılır. Təxliyə demişkən, soydaşlarımızla da bağlı məlumatlar var. İndiyədək təxminən 15 minə yaxın soydaşımız Ukraynadan təxliyə edilib. Hələ ki, informasiya bundan ibarətdir, Cavid. Gün yeni başlayır. Komendant saatı təzəcə başa çatdı. İrəliyən saatlarda yeniliklər olarsa, yenə də əlaqə saxlayarıq hələlik.